Əməkdaşlıq Komissiyasının növbəti toplantısı gələn ilin əvvəlində Bakıda keçiriləcək. Türkmenistanın Azərbaycandakı səfiri Toyli Kamekov Qafqaz Universitetində ölkəsinin müstəqillik qazanmasının 22 iliyinə həsr olunan toplantıda bu barədə məlumat verib. Son illər Azərbaycanla Türkmenistan arasında münasibətlər bütün sahələrdə uğurla inkişaf edir. Türkmenistan Azərbaycandakı səfiri Toyli Komekov bu qənaətdədir. Diplomat hər iki ölkənin beynəlxalq təşkilatlar çərçivəsində də sıx əməkdaşlıq etdiyini dedim. Onun sözlərinə görə bir çox beynəlxalq məsələlərdə ölkələrimizin mövqeyi üst-üstə düşür. Türkmenistan ve Azerbaycan Avrasiya məkanında dinamik inkişaf eden ülkelerdir. Dünyanın en nüfuzlu beynəlxalq maliyyə qurumları, analitik təşkilatları bu inkişafın danılmaz fakt olduğunu bildirir. Ölkələrimiz arasında əməkdaşlığın səviyyəsi bizi qani etsə də bununla kifayətlənmək niyyətində deyilik. Mövcud potensial daha büyük hədəflərə nail olmamıza imkan verir. Onu da deyim ki, Azerbaycan-Türkmenistan Hökumətlər Arası İqtisadi Əməkdaşlıq Komissiyasının növbəti toplantısı gələn il əvvəlində Bakıda keçiriləcək. Səfir həmçinin vurguladı ki, 9 oktyabr prezident seçkilərində dövlət başçısı İlham Əliyevin inamlı qələbə qazanması Azərbaycan xalqının doğru seçiminin göstəricisidir. Toyli Komekov Azərbaycanın stabil inkişafının bütün region üçün də önəmli olduğunu diqqətə çatdırdı. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev isə dedi ki, 2014-cü ildə bir sıra birgə layihələr reallaşdırılacaq. Turizm sayəsində də həm orada, həm burada yeni inşa olunan mərkəzlər mövcuddur. Bizdə qış turizmi, onlarda dəniz qırağında bir kurort kompleksi. Orada turist şirkətləri arasında artıq mübadilə başlandı, məlumatlar verildi. Biz indi düşünürük ki, gələn ildən etibarən insanların mübadiləsi genişlənəcək. Hər il Türkmenistandan Azərbaycana azı bir 5000-ə qədər adam gəlir, təşrif buyurur. Qeyd edək ki, Qafqaz Universitetində Türkmenistan Respublikasının 22-ci ilinə həsr olunan tədbir çərçivəsində idman yarışları və Türkmen mədəniyyətindən bəhs edən sərgi də təşkil olunub. Mai Sağayev, Famil Acalov, Carçı.